是 boss 是男的，没的。没有被换外人的 boss 是的。嘿嘿。boss 吗？Səhvlə nə oldu ələ? Şey yapardı. Ona görə deyilə mi vacib onu ölə? Dünən bağlı şey təsadüf ay mərcub ay. Şəhər bax. Nə və nədir bu? Axı, çangıranda Bak, qabili səhəm bu səhəm Çiçik şeylə ya Beynim məzlumu Kərbəla o ev idi. Baba, mən orada, eyvay. O ev idi axı. Bu zeyrəmlə də evdilər, ha? Yeah.